söyür. Bu altına koyacak demiştim ben. Vallahi demiştim. Bizim ne günahımız var orada bizi söyür. Neslimiz kalmır, özümüz kalmır, balalarımız, uşaqlarımız kalmır. Söyüşün biri bir köpüye, ağzına gelenler sərxoşları yığır başına, buradan oraya düzür. O kadınlar kimdir? Gülüşler koyun, dostlar, smalikler koyun. Bəsdir, yeter. Yeter. Oturum onun səhifəsində sərxoş yaramazlar. Durublar ona fitva verirlər, sərxoşlar. Özünüzü tanıtmaq istəyirsiniz, kişi adını koymuşsunuz, özünüzü. Gedin başka səhifələrdə kişilərlə özünüzü tanıdın. En azından Ne kadının aparıcı arkasında. kalsın, ne iştirakçılardan el çekin, bəssin, özləri bilirlər. Sizə nə ya, sizə nə? Bir şey oldu, qutardı. Onlar qutarar. Və kim kimə nə eləyir? Esmiraya belə elədi, Esmiraya belə, Esmira buydu, kişi xaylaqsan, ne dersən? Sen kişi xaylaqsan, sen onun səhifəsinə qoşulub. Sənin anan bacın yoxdur, sen o söyüşləri. Deməli orada söyüş söyürsə bizə, mənə, o iştirakçılara, aparıcıya, deməli sən də onu tayırsan. Ona fitva verirsən orada oturup. Bəsdir də yeter. Yeter. Bu ne oldu bizim başımıza düşüb ha? Bu nedir? Ay əsəbləşməyin Esmira xanım, Ben əsəbləşməyin. bütün hamısını şeye nedir onlardı? Bütün o şeyleri yazacağım, nömrələrini, YouTube'dakilerin nömrələr var ya, o neyin nömrələri deyirlər ya, oraya koyurlar. Hamısını yazacağım, telegramımı da vuracağım, ben polise gitmeyeceğim. Respublika prokuroru var, bunlarla artık yeter, məşğul olsunlar. Bəsdir daha. Benim ondan ne iş, o hiç Allah'ın dəlisi. Ona qoşulanlarla da, xanım, Ulduzə xanım, ona qoşulanlarla da mənim işim. Qadın adını koyublar. O kadınlar var, ona qoşulurlar. Ona bir pis söz ki, ayıbdır, belə şeyler danışma. Onları çok pis, ədəbsiz sözlərlə oradan şeyi blok edin. Ayıp. En azından bu TikTok platformasıdır. Burada canlı hamını izləyirlər hər yerdən. Ayıp da axı, qadına yaraşan söhbət deyil axı. Nə kişiyə, nə qadına. Sen bizim uşaqların ne pis işini görmüsən. Bizim uşaqlar biz... Ay Esmira xanım, bir söz deyim. Bəlkə deyək ki, o qız məsəl üçün əsəbləşib, düz danışıb əsəbləşib. Yenə ona qoşulanlar deməlidir ki, yəni səbirli olğunla, yəni elə şey deməklə, məsələn, sakitləşdirməklə, Smariklər, ha, qoy. sakitləşdirməklə, bunu naborot qızışdırırlar. Hə, deyən apan O bir kişi var orada. hə. Onu kızıştırır. Seni bilsen ne kadar, sen hansı ülkede olursan ol, Esmirə bulaşmasın. Benim elə bir qələmim var ki, o qələmimi işe salaram, and olsun, küməmiz dağıdaram ben. Qələmimi işe salmayayım ben, beni mecbur eləməyin. Ora qoşulanlar, onun müsafirinə qoşulan o kişiler, kadınlar, ağzınıza gelen danışmayın, bəsdirin. Siz povud verirsiniz ki, o bizi söyür. O bize ağzına gelen deyir. O bize bizim şərəf və ləyaqətimizi tapdalayır orada oturup. Ay Esmira xanım, indi hamının o kulturası da, insanlığı da, hamısı insana baxanda hər kəs bilinir ki, kim necədir. Bəsdir də yetər də bacı, bəsdir də bu çıxın. Gah mənləndir, gah Arzuyla, gah Annayla. İki qıç olmayan Bayadan Arzun da qeybət edirlər. Belə elədi, belə getdi. Niyə evizə lazımdır adama deyirlər. Valla da. İşləyir, onun həyatıdır. Qoşulurlar. Aqaq bir dəqiqə, o kişilər, o müsafirinə qoşulub özünüzü tanıtmaq istəyirsinizsə millətə, gedin kişi səhifəsinə qoşulun, orada özünüzü tanıdın. Başa düşdünüz? Gedib yoxsa onu tırkalayıb məni söydürürsünüz, uşaqlarını söydürürsünüz, Arzunu söydür, Mahiri söydür, nə bilim Annanı söydür, aparıcımızı söydür, bəsdirin yetər. Aparıcı sizə baş qoşmur, qoşanda Allah'a and olsun pis qoşacaq. Şükür Allah, əlində rəhimləri də var. Bəsdirin də, yorulduq eyvallah da, adama nə qədər də adımızı çəkə oturub orada. Səni mən gələrəm o qəbələyə, Qurana and olsun taparam səni. Ya Allah mənə verər, ya sənə verər. Ağzına gələni danışır, gah məni söyür, gah mənim uşaqlarımı söyür, gah orada Arzunu söyür. Sən nə? Vallahi biz iştirakçılar yığılarıq bir yerə, hamımız yığılarıq bir yerə, səni duman eləyərik. Allahın dəlisi, əl çək də bu cəmaatdan. Yox, gedib anasına kömək istəmir, atasına, qardaşına kömək istəmir, gəlib cəmaatı günahkar bilir. Ha bacı, harada belə şey görmürsünüz? Kömək də nə qədər eləndi da kömək, nə eləyəcək? Dostlar, smariklər qoyun, spam olaraq smariklər qoyun. Ay əsəbləşmə Esmira xanım, əsəbləşməyin. Nəyə görə, kimə görə? Onu qızışdırırlar, orada oturur kişiciklər. Onu qızışdırırlar. And olsun Allahıma, qələmimi işə salaram, duman eləyərəm sizi. Mənim ondan işim olmaz, Allahın dəlisidir, ondan işim olmaz.
Başa düşdünüz? Onun müsafirində oturub onu qızışdıranlar, smariklər qoyun, çox sağ ol qızlar, hamınız bizimkilər, smariklər, ürəklər qoyun, başa düşdünüz? Agresiya var səhifədə. Onu qızışdıranlar özünüzə gəlin. Gedin kişi xeyraklarısınız, gedin kişilərin səhifəsinə qalxın, özünüzü ilə cəmaata tanıdın. Özünüzü tanıtmaq üçün gedib o söylən səhifədə oturub onun bunun anasını, bacısını söydürməyin. Bəsdirin, yetər bə, yetər də. Yetər də, yorulduq da. 100 dəfə dedim ki, bu adam bizim yanımızda oturtdurmayın da bu adam. Bizlik deyil bu adam. Bir günlərim demişdim, bizi qoyacaqlar ayaq altına. Bu qoyacaq bizi ayaq, sizi də, məni də, onu da hamımızı ayaq altına qoyacaq demişdim. Bəs də. Ay bacı, deyir dostuma bax, sənin kim olduğunu deyəcəm, 100 dəfə deyirəm, milyon dəfə deyirəm. Bəsdir də, qalmamışıq da, Esminaya bunu elədi, Nigar belə, Nərgiz belə, Esminanın qızı, bəsdir, sənin ağzını belə tutub cıraladı, yoldarlar səni. Bəsdir də, onun səhifəsinə girən kişilər, cikciklər. Mən yenə də deyirəm, qələmimi işə salaram, qələmimi. Allah'a and olsun ki duman eləyərəm sizi, bəsdirin. Yetər də, yetər. Nə günahımız var, bir Allah'ın dəlisini başımıza çalıblar. Nə günahımız var? Nə günahımız var, ay xanımlar? Heç nə, Esmira xanım əsəbləşməyin. O necə deyirlər, abraşat eləməyin onlara, vнимание. Qoy getsinlər. Prosta siz baxın, əgər belə şey olsa, yəni nakaza çəkin. Yox, mən üzü daha çox, mən birinci gün bilirəm nə varacam. Bitdi da, tutardı. Yəqin ki, aparıcı da xəbər olur yəqin bu söhbətdən. Götürüb aparıb gedəcəm, deyəcəm, canım, ay insanlar, yiyəsi yoxdur, yiyəsizik biz. Biz sivil bir dövlətdə yaşayırıq, başa düşürsünüz. Bizim haqlarımızı, hüquqlarımızı qoruyanlar var. Yetər ki, bunu biz özümüz istəyək. Mən öz hüquqlarımı tanıyan insanım. Mən heç kəs nə allada bilməz, nə lox yerinə qoya bilməz. Prosta sakit dururam, dözürəm, nəyəsə xatir deyirəm ki, əşi yazıqdır, balaları olmaz axı bu qədərdir, bu qədər olmaz. Sürçünün. Nə qədər kömürləyəcək. Əslində yorulduq, vallahi yorulduq. Açırıq canlını, mənim səhifəmdə, bu səhifədə tərbiyə var. Mənim bu səhifəmdə tərbiyə var, qanacaq var, etika var, hörmət var, ziya var, zəka var, hər şey var mənim səhifəmdə. Sən kimsən ki ona qoşulursan, sən kişilər qoşulub, unutub qalırsınız, başlayırsınız veriliş haqqında. Onu aparıcı sizə bulaşmır. Bulaşsa şükür Allah, vəkillər də yanındadır, hər şey yanında. Sizi tutmalı. Yəqin ki, Esmira xanım, yəqin ki bu söhbətə xəbəri olar, xəbər olmamış olmaz. Bəs deyirlər saymayın da, vecizə almayın. Vecizə almamaq olmaz ki, olmur axı. Mariklər, Rüqayya, mariklər, bu şey qoyun hamınız. Önünüzdə müvət olun, Esmira xanım, oldu, gecəniz xeyrə qalsın. Durduq yerdə sən bizi niyə söydürürsən? Durduq yerdə gedirsən, o müsafirinə başlayırsan. Nə dedi? Nə elədi? Allah'ın dəlisini sən şərait yaratırsan ki, o bizi söysün. Gedib o müsafirinə qoyun, smariklər qoyun qızlar. Qoyun, ayıb deyilmi, əcəb deyilmi? İnsan Allah'tan, bax bu oruçluq aydı, qorxmaz mı Allah'tan? Bəsdirində. Valla adama təsir edir ya Allah haqqı. Təsir edir, həqiqətən. Gör kim, bir layiqli adamdan danışsa, adam deyər ki, cavab verər də buna. Bəsdirdə yığdıq, smariklər qoyun dostlar. Vətənimizə hamınız qızlar qoyun. Əsəbləşmə günə, oxu bir dənə, bir mahnı oxu günə qulaq asa, ürəyimiz açıq. Oruçluq ona qənim olsun. Ona qoşulub bizim qeybətimizi eləyənlərə bu oruçluq sahibi qənim olsun. Bəlkə də cəmaət bu saat niyaz eləyir, nəzir eləyir, orucunu tutur. Çox sağ olun, təşəkkür edirəm. Smariklər, hamı smariklər qoyun dostlar. Cəmaət ibadət eləyir bu saat. Sən boyunu qalmış ölçün. Sən içkili adamları, sərxoşları yığırsan, buradan yuxarı müsafirə başlayırsan orada ağza gələn danışmağa. Ay utanmaz. Yetər də, bacım, yetər. Ay Ulduza xanım, yalan deyirəmsə, nə yalan deyirəm. 24 saat danışır. O tanımadığı adamları da qaldırır ora. Mən şəxsən tanımadığım adamı qaldırmıram səhifəmə, heç ümumiyyətlə. Bəsdir də, olmaz da, onun səhifəsinə gedənlər onun tayıdır. Ona qoşulanlar onun. Çünki niyə? Anasını, bacısını, ailəsini sevən insan onun səhifəsinə qoşulmaz, getməz. Çünki orada söyüş var. Çünki orada pis sözlər var. Çünki orada tərbiyəsizlik var. Bəsdir də yetər. Niyə məni danışdırırsınız?
Mən onu YouTube'da görürəm, mən onun söyüşlərini görürəm. Qadın bir qadının ağzından elə pis sözlər çıxar mı dostlar? Bir xanımın, Azərbaycan xanımının ağzından elə pis sözlər çıxar mı? Mən otlanıram. Allah dəhşətə gəlirəm. Nələr nə söyüşlər, nə uşaqların yanında nələr, ismaliklər qoyun dostlar. Gülüşlər qoyun, agresiya var, mən də görürsünüz də pis olmuşam. Qoyun. Ya olar mı Ulduza xanım, bu düz hərəkətdirmi? Yo, düz eləmir axı. Ən azından məsəl üçün o qədər hörmət olunub ki, heç o elədiyi hörməti məsəl üçün yarısını bəlkə də nə sənə nə mənə oldu. Məktəbdən oldu, olmayardı. Mənim Dənizim, biz ora 3 il qabaq gələndə, Dəniz neçədə oxuyurdu? 4-də. Ürəyim sancıdı. Allah 4-də oxuyurdu. İnanın ki, mən çıxırdım hər şeydə, reklamlarda deyirdim, Zaur müəllim nədir, Dənizin məktəbi. Baş üstə, Təbrizə dedi, Təbriz onu zəng elədilər, soruşdular, qaçqınların məktəbinə qoymuşdular Nərgizi. Başa, nədir Dənizi? Qaçqınların məktəbinə, sənin uşaqlarından heç xəbərin yox idi axı. Niyə yalan deyirsən? Yasamalar qaçqınlar məktəbinə qoymuşdular. Apardıq, sənədləri zadı verdik, sonra gətdik, bura qoyduq, Nigarın məktəbinə qoy. Elədilər axı, sən də tələb eləyərdin, istəyərdin, eləməzdilər, eləyərdilər. Ay, peçə gedim, baxım, ürəyim sancırır, pis təsir edir. Yüksək bir şey deyil, ürək var, gör kim bizdən danışır, bacı, gör kim. Ağzı söyüşlə olan bir tərbiyəsiz durub bizdən danışır. Aləmi qatıb bir-birinə, gah Arzu, Mahir, Esmiran, Nigar, Nərgiz, aparıcımız, nə bilim oranın adını çəkir. Sən kimsən ki oranın adını çəkir? Səni ora qardaşıma görə gətirmişdilər. Sən oranın qəhrəmanı döyürsən, bir şey döyürsən. Kimsən sən? Bəs də yetər. Yorulduq da yetər. Bezdi, inan ki, Ulduza xanım, Allah ki, bütün psixologiyam körlanıb. Haya, bütün psixologiyam körlanıb. Buna aldı olsun. Gedəcəm qəbələyə, onu pis günə qoyaram. Bəs də yetər də. Bütün psixologiyam körlanıb. Allah haqqı. Esmina'nın üzüklərini çıxarıb. Kim sənə deyib mənim üzüklərimi müəllim çıxarıb? Onu sənə kim deyib, elə bildi ki, onun ağzını cırım. O qədər şey insanlar. Mənim valla qızıllarım lambaqda durur. Bir dənə anamın üzüyü çıxıbdı. Anamın, rəhmətlik anamın mənə yadigar verən üzüyü çıxıbdı. O yüzden mən deməmişəm buradan ki, o Zaur müəllim çıxarıb. Ay, tərbiyəsiz, əlçəkdə bizdən. Bir dəqiqə Tuxovkaya baxım, qızlar, siz gülüşlər qoyun buna, bəlkə də, yetər də. Bu xuliqan, bu mənim qələmini işə çalsan, o duman olacaq, duman eləyəcək. O müsafirlərindəki o kişilər var, sərboşlar. Nə lazımdır ki, əzlərim, vallahi efirdə kimsə çıxıb hansısa bir qadın söymək, ən azından o düzgün hərəkət deyil. Biraz o yaxşı çıxmır da, vallahi ədəb, biraz deyəndə ümumiyyətlə yaxşı çıxmır. Biraz tərbiyəsizlik alınır, olmaz elə şeylər, vallahi. Yoxdur, buna haqqı yoxdur. Yoxdur, kişilər sərboşlar çıxırlar, bunun səhifəsində məzələnirlər. Bunu şeyləyirlər, bizi söydürürlər. Ən azından insan özünə qadın, istər kişi, istər qadın özünə hörmət qoymalıdır, vallahi. Nə lazımdır ki? Bu xanımı həmişə, mən Esmirə xanımı izləyirəm, həmişə vallahi. Ədəbərkanla özünə hörmət qoyan bir xanımdır. Oturur, canlısını da qəşəng aparır, dostları ilə danışır, insanlarla danışır. Yəni, mən bu xanımda, Esmirə xanımda mən tərbiyəsizlik, mədəniyyətsizlik görmüşəm. Qoyun, dostlar, lüqəyə, smariklər qoyun, ürəyim sancdı. Allah pis oluram, pis təsir edir mənə. O kimdir ki? O kimdir? Sərxoş piyanları yığır başına, puldan ora düzəldir. Arvadlara bax oradakı. Sizə qadın adını verənin boyuna gəlmişsiniz. Siz qadınsız, bir yerdəki söyüş var. Bir yerdəki pis nəlayiq sözlər var. Gedirsiniz o səhifəyə hələ bir qoşulub, səsizi də oradan çıxarırsınız. Bəs sizə yorulduq. Allah haqqı yorulmuşam. Fikir vermiş, biraz özümə gəldim. Ürəyim sancır, Allah haqqı. Pis oluram da, pisimə gəlir axı da. Pis heç o azı iç yerinə qoymuram, it dəftərinə qoymuram onu mən.
Mən saymıram, elə adamları saymıram da, saymıram. Smariklər qoyun, 01 hamınız dostlar. Nə istəyir? İstəyi nədir onun? Nə istəyir ki? İstəyi oldu, buna müzik almayıblar. Buna nə bilim, elə bir çiçəyi burnunda qız uşağıdılar, bunlar. Üzür istəyirəm. Vay. Can, üzür istəyirəm. Mən çox çilədən üzə çıxır. Elə bil ki, elçi zat gəlib bunlar, o biz nervi oluram, olmur, danışmağa olmur. Bəlkə Utanıram, insan biraz utanar. Bəlkə bunlar da istəyirdim ki, toy eləsinlər bunlara. Yaxşı. Dəstədə yoruldum, vallahi yoruldum. Məndən tutarım Anna. 2 dənə ayağı yoxdur Anna'nın, düzdür. Anna'ya gah çatır. Esmira xala, axşamın xeyir canım, necəsən? Anna, sağ olun, siz necəsiniz? Damla deyil, o əskər anasıyam, adımı elə qoymuşam mən də. Əskər anası Zakatalada. Hə, can. Hə, necəsiz? Əsəbləşməyin. Mən də bayaq o canlıya fikir verirdim, o gözəl yığıbdı. Özdə var ya, həmişə kişiləri qoşur. Ağıllı kişinin qadını TikTokda canlıda oynayır. Bir var 8 yaşındakı arvad, elə sizə mən ayıb eləmərəm, amma ki cavan gəlindir, qızının da qabağına qatıb oynayır, özündən oyunlar çıxartır. Ayıb olsun onlara. Oynamağı özü bilər, bizi söyür. Bəli, eşitdim. Hamı ona pis sözlər yazırdı da. Olmaz. Elə şeylər olmaz. Özünü yığışdırsın həqiqətən də. Heç kimin işinə qarışma ixtiyarı da yoxdur. Hamı Zaur müəllimi tərəfində idi, sizin tərəfinizdə idi. Özü heç hərf də oxuya bilmir. Cəmaət nə gəldi, yazır, məndən başlama yazırdıq. Özü heç nə oxuya bilmir, keydi də anadan gəlməklə. Savad yoxdur da, savadı da yoxdur. Utanmazdı yine. Baxıram, o ağzından çıxanı, uy da onun ağzından tərbiyəsizlik. Bir qadının ağzından elə sözlər çıxar, bacı başımı götür, özüm istəyirəm vurum ki, bax bir qadın bu nə danışır? Bir xanımın, Azərbaycan xanımının ağzından elə sözlər çıxarmır. Mən onu payını vermək, mən nə dedim, məni qoşmadılar. Oraya heç qoşası adam da yox idi yəqin ki orada. Mən bir yaxşı payını verəsinim, amma verəcəm də onun payını. Ayıb olsun, həqiqətən də. Zaur müəllim özünə borçludur, nəsə alsın, versin. Sizləyən olmasın, cavan qız uşağıdırmı, nədir? Utanmaz yine. Bəlkə də elə toy Belə istəyirmiş şey olar, eləsin. belə dərd olar. Yox, bunu bizim başımıza saldı. Bacı, bəsdir də. Əvvəlki əsəbləşmə. O söyüşləri orada da söyəndə demişəm ki, bu bir günlərin bizi ayaq altına qoyacaq. Ay insanlar, sizi ayaq altına qoyacaq. Rədd edin də bunu bizim, indi bizi söyür orada oturub. Əsəbləşmə, sən də əsəbləşmə, Esi xala. Fikir vermə. Da dostlar. Bəsdir də, yetər də, yetər. Allah haqqı bezmişəm, daha. Quran haqqı. O YouTube'a çıxır qabağıma, Esmira belə, qızlar belə, Esmira'yı onu elədilər, bunu elədilər. Ay tövbə Qurana. Çox istəyər Esmiran qızları kimi olsun özü, səlim səliqə, tərbiyəli, mərfətli. Çox istəyər sənin qızların kimi olsun özü, amma heç vaxt ola da bilməz. Fikir eləməyin, əsəbləşməyin. Əncam çəkmək lazım, o başı gedir, gəlir. Ona əncam çəkmək lazımdır. Yox, Esmira xanım, siz bir dəfəlik ona deyin ki, mənim adımı ya qızlarımın adını çəkmə də, yəni mənim adımı, sanımı hallandırma TikTokda. Ay bacı, ona deməklə deyil, o baş çatışda o elə şeylər eləməz, elə söyüşlər söyməz. Arzu Gül'dən danışdı, bu üzü alıb indi nişan olan, bax qızla oğlanla danışdı, Zaur müəllim özündən danışdı. Nə bilim vallahi. İşi gücü yoxdur mu? Belə dərd olar, belə biabırçılıq olmaz. Vallahi bilib, axırıncı dəfə xəbərdarlıq elədim mən. Mən onu bilmirəm, onu bunu bilmirəm. Onun canlısına qoşulub hərfinin adını çəkənlər, ya bizim uşaqların adını çəkənlər anında telegramdan vuracam mən. Düşəcəm aşağı, Qurana anlayacam. Düz eləyəcəksən, düz eləyəcəksən. Mənim qələmim işə düşməsin, əlim işə düşməsin. Bu qələm işə düşdüsə, vallahi billahi heç kəs əlimdən qutarmayacaq. Bəsinin də yetər. Yetər də yetər. Qutardıq da. Dəhşətlər ya Allah'ım. Bir də ay Ulduza xanım, vallahi gecəmiz yox, gündüzümüz yox. Elə çıxır bizi söyür, çıxır hamını söyür orada. Çıxır nələr danışır orada, yalandır. Onun sözünün 90% yalandır. Ay cəmaat, inanmayın ona.
Mən şəxsən inanmıram. O kişilərdə çox qoşur. Niyə qoşur da ki, qadın lap qadını qoşsun da, kişilər yığır kişilərdə Allah yolunu ağızlarını ayırıb danışırlar arvad kimi. Utansınlar həqiqətən də. Onun sözlərinin baxın 90% yalandır dostlar. İnanmayın ona. Mənim direktivə kim yazsa blok eləyəcəm. Bu başdan deyirəm. Olur da boş boğazlar yazırlar. Utanmırlar. Bu boyda arvadı orucluq vaxtı Rabbim ya inanmayın ona. Onun sözlərinin 90%, 90 yox 99% yalandır. Mənə nə qədər inanırsınız? Mən bilirəm ki, mənə inanan insanlar... Mənim xoşuma gəlmir o qadın şəxsən, həqiqətən də. Qadın da qadın. Sonra deyirlər Esmira nazlanır. Ay bacı, qadınam da. Qadın nazlı olar, qadın duzlu olar, qadın nə bilim yerişi seçilər, duruşu seçilər. Nə deyim ay bacı da? Bəs belə olar da qadın. Mən durum indi söyməliyəm mən. Mən bilirəm ki dostlar, adım kimi əminəm ki 99% insanlar mənə güvənir və inanır ki, mən hər zaman həqiqətin tərəfindəyəm, düzlüyün tərəfindəyəm. Şəxsən Zakataladanam, Esixala, sən də Zakataladansan. Hamı səni çox gözəl tanıyır, hörmətimiz var sənə böyük, gürurlu qadınsan. Bəli, mənim yerimsən. Sağ olun, sağ olun. Bir dəqiqə xanım, mən bilirəm ki, mənə inanan və güvənən 99% insanlar, açın qulağınızı bilin, onun söylediği, aparıcımız haqqında, veriliş haqqında, mənim haqqında, uşaqlar haqqında, hər şey orada nə görürsə odur. Vəssalam, başqa şeylər yalan deyir, o yalan danışır. 99% yalan danışır. Esmiraya bu oldu, Əhmədə bu oldu, nə olubsa göz qabağında olub orada. Nə olubsa orada göz qabağındadır. Başa Ceyrana nə bilim, nə deyib o günləri, kör deyib, nə deyib o Ceyrana o gün? Nə deyildi o Ceyrana, nə gözü, kör göz deyildi, nə deyildi? Ama sən utanmır ki, bu, hani o bu şey, onun müsafirinə qoşulanlar. Biri demir ki, o yaşlı qadındır da, sən ona niyə kör deyirsən? Allah səni elə kör eləyər ki, sən elə zəlil eləyər ki, elə yerində qalarsan. Olmaz. Akşamın xeyir olsun. Esmira kızım, akşamın xeyir olsun. Mən Yasamaldan qoşulmuşam. Səhərdən ona baxırdım, day nələr deyir. Mənim 76 yaşım var. Burada qadınam. Day Zavru qarqışdadır, Süzə də dair. O təzə nişanlı olan. Onları qarqışda, 2 dənə də kişi girmişdi. Bilməm kişilər nə istəyət. O oğlanın dediyi, abrını verəcəm, əlimə tutsa onu parça-parça edəcəm. Day nələr hamısını. Zavur deyir, oraya yığıb, öz kim gəlir, öz paylarını yığır, öz adamlarıdır. Nə bilim, Zavur pul götürür. Yaxşı eləyir Zavur. Day nələr. Mən çoxdan istəyirdim sizə canlıya kim. Əvvəldən mən bizimli sənə baxırdım. Qoca arvadam da oturmuşam evdə neynirəm. Açmam, gördüm, ayol, day nələr dedi. İnanırsan Esmira qızım, qurban olaram sənə. Elə ağladım mən. Sözlə yazdım, girmədim. Sözlə yazdım ki, Allah sənin bəlavı versin. Egəm hamiləsən, heç qutarmayasın. Yalan deyir, hamilə zadda deyil, yalan deyir. Bir çox hamiləyəm dedi. Yılmağın dərdindən. Mənim dedi, uşağımı məktəbə düzəltmədilər. Füzulinin balaları aha tutsun özü on canlı ya Rəbbim. Flankesin uşağını düzəltdi məktəbə. Biz demək 100% səni deyir. Flankesin uşağını düzəltdi məktəbə, at da çəkməsin. O oğlanın təzə toyu olanın elə qarq istəyirdi onu. Niyə eləyir? Səni qarqısın, başıva çıxsın, qancıq. Mən belə təmizəm, mən uğurların tayı döyürəm. Mən ayrıləndən sonra heç kimi görməmişəm. Belə eləmişəm. Yanmaz elə. Füzuli ona görə mənə yapışdı, belə elədi. Mən xoşbaxtam. Bu ilə. Heç elədim. Yox, ay bacı, eşidirəm, indi qoymuşam, heç nə olmaz. Yox, kim kimdən evləndi, kim kimdən barışdı, cikildəşdi, bizə dəxli yoxdur. Bizim adımızdan niyə istifadə edirsən, ay ona qoşulanlar. Ürəklər, simariklər qoyun. Bizimkilər, xahiş edirəm, simariklər qoyun, ürəklər qoyun. Görürsünüz, mən biraz isti danışıram, olmaz TikTokda belə danışmaq. Akşam niyə gəlir? Gecə çıxır, gecə inşallah çıxır. Ağzına gələn danışır, bəsdir, valla yetər də. Daha yorulduq da, onun əlindən daha yorulmuşuq. Allah xəstəliyə düşmüsən, sən? Əsəbləşmə, Allah balamsan. xəstəliyə düşmüşük onun əlindən.
Əsəbləşmə O babam. gəlir gedişmə atırlar esi ora bir bax. Gedirəm baxıram yoo nələr danışır nələr. Mən deyirəm sizə dostlar onun danışığının 99% yalandır. Bəli, yalan. Hamısı biz. Xəstə ağlına gecə yatır. Ağlına nə gəlir səhər durur. Ha ağlına nə gəlir? Gah belə gah nala vurur, gah mıxa vurur. Gah Esmiraya vurur, gah Annaya vurur, gah Arzuya vurur, gah Məmmədə vurur, gah Annadan Əhmədə kimin vurur. nə işi var? Anna yazıq. Kimin nə Yazıq işi var Anna. Annadan? Anların özləri də özünə bəsdir. Tanımazlar. O Anna'nınki o necə deyim, paxıllığı. Danırsan Allaha and olsun. Ağladım oğlum deyir ki ay mama 40 yaşı var da. Ay mama niye ağlayırsan? Dedim azıq amcığı görmürsən. Deyir sənə deyirəm ki girmə də. Niye onu deyir? Dedim girməmişəm. Mən ona baxırdım belə. Sözlə yazdığımda ki Allah bəlalı versin. Düz baxırsan deyirəm səsindən gələ o Esmirə balam. Füzuli onun yanında çox dayanmayacaq. Mən də o gün dedim. En azından ayıbdır da. Qadının yaraşan hərəkət deyil. Nə lazımdır? Yad kişiləri qoşubdu nəyinə? Utanmaz. Ya deyir. Kişilər buradan ora qoşulur, piyanları qoşur ora. Esmiraya, Bilmirəm kimdir. Arzuya belə, Annaya belə eləyirlər, nə bilim Esmiraya belə. Bəsdir də, kişi adınızı kişi qoymusunuz. Gedin özünüzü tanıtmaq üçün kişi kimi durun, kişilərin səhifəsinə qoşulun. Nə durmuşsunuz siz, yubqanın altına girmişsiniz, özünüzü tanıdarsınız. Bəsdir, ayıb olsun sizə. Bəsdir, yoruldum da, az yoruluram da, bütün günü bizim adımızı çəkir. Bütün günü ayağının altına koyur, sürüyor. Oldu söz olar, qutarar. Düzdür? Əsəbləşmə mənim balam. Əsəbləşmə. Mən də sənin hələ anon yerindəyəm. Əsəbləşmə ilə. Heç bir vecibi almayın. Çox əsəbləşirsən sən. Vallahi bir gün infak polisi səni yetimdən Vallahi infak da olacaq. Vecinə alma. Alma vecibə. Olmur da xanım, olmur axı. Vallahi olmur. Bir gəlir ürək ağzı tutub ürəyindən yapışır. Necə arvaddır da Esmirə xan var o da. Məli o əvvəldən şeydən. Zarı bir kiloya zavra baxanda mən tanıyıram onu. Mesela Məştəqadan, özüm Məştəqadayam, Yasamalda yaşayıram. Allah can sağlığı versin sizlərə. Sağ olun anam. Allah size can sağlığı versin. Allah səbir versin hamına. Allah versin bəlasını, heç nə demirəm. Bilirsiniz, şikayət eləmək olar, mən eləyərəm. Mən qələmi əlimə aldımsa, almıram bu qələmi əlim. Allah aldı mənim qabağımda. Dayanacaq adam varsa gələr dayanar qabağımda. Kimsə ona dedi. Kimsə ona dedi ki, Nəyəsə xatir dözürəm, deyirəm nəyəsə xatir olmaz, vecimizi almayaq. Da belə olmaz axı. Yığırsan iti, qurdu, zirzibili başına, buradan ona düzürsən, başlayırsan ağzına gələni danışmaq. Gah məndən, gah bizim uşaqlardan, gah şeydən, nədir ona, Annadan, gah Arzudan, gah ondan, bundan. sizin azlarınız gəlsin onun canına. Salam xala, necəsiz? Salam, salam, kesin. Şükür sağlığınız. Necəsiz? Rüqəyyədir. Şimali Baykalda. Hə, Rüqəyə, sənətkar qoşacam. Xala, niyə bu qədər səbirləşirsiniz ki? Valla siz özünüzə ziyan edirsiniz. Olsa onun başı çatmır. Mən ona heç baxan gördüm onun canlısına. Təsadüfən gördüm. Sizin adınızı çəkdi. Baxdım, dedim, görüm nə deyəcək. Həqiqi yazırdım oradakı. Esin qızlar tərbiyəlidir də, sən kimi tərbiyəsizdir falan. Siz demə, heç bu oxumaq bilmirmiş. Mən də yazıram. Heç demə, bu oxumağı bilmirmiş. Mən də hələ yazıram. Bilmirmiş. Sonra orada kimsə yazdı ki, özünüzü niyə yorursunuz, o olsa oxuya bilmir. Amma orada həqiqətən yazdım ki, bura çıxan kişilər, sizin evinizdə aileniz yoxdur, niyə bura çıxıb söhbət ediyorsunuz? Gidin onunla ailenizlə söhbət edin də. Görmüşəm ki, bacı, bir dəqiqə xanım, görmüşəm ki, kişi xaylaqları baxar, utanar ki, bir qadının ağzından bu söyüşlər çıxır da, özümü göstərməyim. Bunlar çıxırlar, onu biraz da qızışdırırlar orada. Bəs mən də o deyirəm də, onlar qızışdırırdı, burada danışırdı, mən də axırda dözmədim, yazdım ki, burada çıxan kişilər, sizin aileniz yoxdur, gedin ailenizlə oturun söhbət edin də, bunu niyə canısan girib ondan söhbət edirsiniz? Burada yazanları orada da yazırdılar. Bax, hamı deyir ki, başı çatmır, elədi, belədir. Həqiqətən də çox yaramaz qadındır. Deyir ki, Sənətkar deyil, məni qoşun. Bu sənətkarın profilinə qızlar baxın. Birdən başqa adam olar, tanımıram mən. deyir ki, Salam, salam.
Kızın parmağına üzük taktılar orada. O oğlan adı nedir bilmem. O kızla toyu olanın. Ha, yaxşı elədilər. Bəlkə sənə də taxsınlar. Ben götürüp bir kolbağdan üzük cehennemedir. Bana takmadı. O kolbağdan Füzulunun koluna takaydılar. Bakır tərəfləri. Şans xeyir olsun. Esmirə xanım, mən pis insanam. Kimdir o? Məni tanımırsınız Esmirə xanım. Kimdir ki də? Məni tanımırsınız. Mən sizə pisliyim deyib bu günə qədər. Ay qardaş, bir adını dinən kimsən də? Mən bu hansı profildir? Sovet dövrüdür, amma mən sizə pis Sovet olmamışam. dövrü. Tanışdınız. Sovet dövrü. Aa, yaxşı gəldiniz siz. Sovet dövrü. Bu da Bir dənə mən sizə sözümü deyim, xahiş edirəm. Ramazan ant verin, qoy sizə sözümü deyim. Mən başlamışam. Mən sizə pis olmamışam, bu bir. Yəqin ki, bunu azdan çoxdan bilirsiniz. Ona qalsa, sizin ən böyük düşmənimiz, burada bir profil var, vətənim sənsən. O sizin ən böyük düşməninizdir. Mən sizə sübut da eləyə bilərəm, yerli yataqlı. Nəysə, mən bura gəlməmişəm, nəysə açılmayım. Deyirsiniz ki, onun canlısına gələnlər içir, gəlir orada qoşulur ona. Mən içki içdiyimi hardasa kimsə görüb indiyə qədər. Qaldı ki, Mən sizin görmüşəm. haqqınızda mən... Sen niye özüne götürürsen? Bir dakika siz niye özünüze Bax, götürürsünüz? burada lazımsız Ama deyil. siz şərait yaradırsınız ki, o bizi təhqir eləsin. Siz şərait yaradırsınız ki, o verilişi ayağının altına qoysun. Esmira'nın 60 yaşı var. Ben başka profillerden girip bakıram oraya. Esmira'nın 60 yaşı var. Gitmeyeceğim deyirdi, getdi. Kardeş, vaxtilə sağ ol da güller atmışsan, 10 manat atmışsan, mənim pis günümdə dərs. Siz onu istəyib eləmişsiniz. Mən sizdən xahiş edirəm. Hətta deyirdim ki, sağ olun, lazım deyil, düzdür, lazım deyil. O demək Amma deyil yenə ki, deyirəm, mən sizi çox istəyirəm, amma Yox, bugünkü sağ ol, gündə lazım deyil, çox sağ ol. mənə Bir dəqiqə, bugünkü gündə bir dəqiqə. mənim Amma siz gözəl mənim Pakistanın onun yaxınımdır. səhifəsində- Gözəl mənim Bir dəqiqə. yaxınımdır. Siz onu burada bəzi burada üzdən İraqlarla şərait yaradırsınız ki, onu söyləyin. heç kim söyləyir, yalan danışır. Axı siz də orada şərait yaradırdınız gözəl, haqsız danışın. Yaxşı, mən sizə bir şey deyim də. Yox, siz niyə orada şərait yaradırdınız ki, gözəl Nicarla Nərgiz haqqında evlə sözlərdir də haqsız. Axı şəraiti açıqdı uje. Axı şəraiti düz yaradırdınız. Yalandan bir şey Kişi söylərəm. boyunu sokun Yalandan yere bir- seni. Yalandan bir- Şəraiti bunlar özləri yaratdılar. Niyə Nərgizin Nicarı o qızları dilə gətirirlər orada? Niyə Xeyr ola. onlar tərbiyəlidir? Danışır o. Xeyr ola. Mən Bəli. Sovet dövrünün özünə şəxsi deyərdim ki, nə istəyirsən sən bizdən? Bir dəfə kömək eləmişsiniz, dəstək olmuşsunuz, bir də mənim pis günümdə dəstək olmuşsunuz, sağ olun, 10 manat, nə bilim, güllər, zadlar atmışsınız. O deməkdir ki, siz gedib canlılarda qoşulacaqsınız, ağzınıza gələni deyəcəksiniz, biz sakit duracağıq. Bilirsiniz necə? 3 dəfə. Bunlar Əgər gözəl danışanda ağzından... Hə. 60 yaşı var, getmirdim, dedi gedir. Sizə nə dəxlisi var axı onun? Getmir, indi gedir. Başqa Yaxşı sözünüz var. eləyir. Gedib gəlib evinizdə qalır, gedib gəlib ərinizi əlinizdən alır, gedib gəlib çörəyinizi əlinizdən alır. Esmirən qızları gedib kimisə yoldan çıxarır. Nə istəyirsiniz siz bizdən? Esmiran kızdan toz ola Çünki bilməz. bilirsən necə? Çünki siz tərbiyəlisiniz, onların gözü o götürmür, ona görə. Onlar sizin xainlığınızı çəkirlər. Bəsdir də mən qadın olaraq sevinərəm. Sevinərəm ki, amandır, onun da yaxşı olsun, onun da balaları yaxşı olsun, özü yaxşı olsun. Bu qədər olmaz da, hatta bu qədər qadın özünü buraxmaz. Bu qədər ağzına nə gəldi danışmaq olmaz. Mən kayıtlara Mənim bir tutmazlar, mən daha yaxınımdır, siz bir sözüm yoxdur. dəqiqə. Sən bir dəqiqə, sizin yaxınınızdırsa, siz ona bir dəfə demirsiniz ki, o söyüşləri söymə, mən utanıram sənin səhifəyə gəlməyə. Demirsiniz ona. Deməzlər, Siz heç əslində o vaxt yaxınındır deməli deyilsiniz, utanmalısınız ki, elə yaxınınız var sizin. Elə söyüş söyən, elə biabırçı yaxınınız var. 1500 adam bir gün onun canlısında hamısı onu təhqir edirdi. Görürdün də özündə qoşulmuş. Mən yazırdım, bəli, mən hamısını yazırdım. Mən yazırdım. Ben de yazırdım onu. Esiyin daşı yaman ağır olub, düşüb sizin başınıza. Ağzını açan esi, ağzını açan Esmira qızları. Yazıq Ya bu var, qədər də canımız olmaz. başımıza almışıq. Çəkəmirlər, Üç kişi qardaş. öz həyatımızı, öz işimizlə Çünki bizdə yaşayırıq. olanlar, smariklər, dostlar, Özümüz üçün həyat smariklər. yaşayırıq. Smariklər, ancaq smariklər qoyun, yazmayın heç nə. Bəsdinin də yorulduq Ay, deyilmi? Əcəb. Sən nətər kişi xaylaxısan ki, Yox. sən deyirsən o mənim yaxınımdır, sən nətər onun yaxınlığa qəbul edirsən ki, o başdan ayağa söyüş söyür, pis söyüş söyür. Hə, çox tərbiyəsiz danışırmış o qadın. Mən bu gün birinci dəfə baxırdım. Yaxınıyam. Mən birinci dəfə orada təsadüfən sizin adınızı eşitdim, saxladım. Ha, yoxsa belə vərəqləyirdim, görüm təbdə bildiklərimdən kim canlıdadır, baxam. Sizin adınızı eşitdim, saxladım.
Birinci dəfə idi baxırdım, həqiqətən də çox pis təsir elədi. Çox nalayiq danışır o qadın, çox haqsız danışır. Qələt eləyir, başını daşdan daşa vurur. Kim bizim haqqımızda nalayiq artıq söz danışırsa 5 qat öz əzizlərinə getsin, 5 qat öz balalarına getsin. Bu gözəl aya tapşırmışam. Bizi vadar eləməyin ki, bu gözəl ayda biz kiməsə qarğış eləyək. Mən qarğış eləyən adam deyiləm. Amma haqqımıza bu qədər də girməyin. Bəs ayıbdır. Ayıbdır. Yorulmuşuq. Allah haqqı yorulmuşuq. Mama, bloka at. O gözəli də at bloka. Sovet dövründə at bloka. O birisi nə bilim 200'lü kim 200'lü varsa hamını at bloka çıxsın geçsin bizim həyatımızdan. Lazım deyil. Əsəb, stres bu nə daz? Bu nə belə şey olar? Rəngarəng də deyir ki, Sovet dövründə onu şey eləyən. Yo, o idi. Mən baxırdım. Mən bayaq baxdım. Mən demirəm, baxan gördüm heç o qadının canısına. Bayaq amma Esin adını eşidən kimi tez saxladım. Baxdım ki, görüm nə danışacaq. Gördüm Yaman həqiqətən çox pis danışırdı. Tək sizdən yox, ümumiyyətlə oradakıların hələ hamısına danışırdılar. Bir sözü də Amma onlar da dəstəkləyirdi. O birisilər də girir, başqa qadınlar. Hər gözəl düzdür, gözəl fikir vermə, gözəl sən düz, daha da qızışdırırlar onu. O da, onlar dedikcə o daha da danışırdı. Yarım daş düşsün. Mənim də daşım düşsün. Mənim balalarımın qədər də Müsafirə qoşulmuşdur. Bir dəqiqə. onların başlarına, daşlarına. Ömür xanım, siz də oradaydınız da dünən. Gözümlə gördüm, müsafirindəydiniz onu. Tərifləyirdiniz onu. Söyüş söyən adamı, pis sözlərə, abırsızı tərifləyirdiniz orada. Ömür xanım, siz də onun canlısındaydınız. Müsafirə qalxmışdınız. Sonra orada biri var, adlarının hamısını bilirəm. Utanmasa da onun canlısı, o söyüş söylən canlıya gedib müsafirinə qalxmağa. Mən sizi ağıllı başlardan bilirəm, canım mənim. Adam utanmaz mı o söyüşlər söylən səviyyəyə gedib müsafirə qalxırsınız? Onu da deyirsən elə. bu insanlarda neçə sifət var. Ay Allah tövbə. Ona görə bax TikTokda nə dostum yox, nə sirdaşım yox, heç nəyim yox. O TikTokdan heç kəslə nə dostluq, nə bir şey eləmirəm. 200'lü də hamısı. Buradan səndən gəlib söz alır, gedir ona çatdırır. Kişilər arvadlarla direklərdə yazışırlar. O sənə bunu dedi, bu sənə onu dedi. Utanın, ölün yerə girin, ayıbdır, bəsdir. Ayıp deyən bir şey var, ayıbdır. Qadın kişiyə yazır, gəl bura, kişi ona yazır. Filan kəs bax, canlı da səndən danışır, gəl sən bura, gəl qoşur sən buna, sən ona. Nə olub, başqa işiniz gücünüz yoxdur sizin. Başqa işiniz gücünüz yoxdur sizin. Yenə mənim anam deyək ki, işləmir, evdə oturur, darıxır, açır canlını. Başqaları oturur, açır. Biri işindən açır, biri getdiyi yerdən gəzintisindən açır. Bu kişilər nə ağarırlar, mən anlamıram. Yəni, adını da qoyub Sovet dövrü. Sovet dövrünün kişiləri belə idi. Arvadların səhifəsinə girib, orada qeybət edirdilər. Bizim dövrümüzün adamlar kişiləri elə Abi şefi də at blokamama, şef anası, ehtiyac yoxdur, aranı qızışdırma. Biz bildik kim nədir, kim nə deyil. Gəlib bizə burada aranı qızışdırmayın. Filan kəs belə dedi, peşman kəs. Mən gözümlə başqa səhifə ilə girmişəm. Mənim də 2 dənə səhifələrim var. Girirəm. Kim bizdən danışır, sırazı mənə atırlar, girirəm başqa səhifə ilə. Görürəm maşallah, düzülüblər, qatarı düzüblər, reisi düzüblər ora. Başlayırlar. Kişi ona deyir, o kişiyə deyir. O kişiyə deyir, bu buna deyir. Amanlar. Neyse xala, mən çıxıram. Siz də özünüzü əsəbləşdirmiyor. Alamın qızıllarını çıxartdı. Başqa kimin nə sözü var? Kim nə deyə bilər ki? Allah razı olsun. Allah onun balasını saxlasın. Özünün də bağını bağlasın. Allah razı olsun. Esmira xala birincidə efirdə bütün diginə. Salma nikah qızıllarına. Düzdür, bir dənə anamdan qalan mənim rəhmətli anamdan 3 ildir Lambaddaydı. Xahiş elədim. Getdim özünə. Müəllim dedim, xahiş eləyirəm. Dedi, yaxşı. O böyük 1000 manat, 3000 manat, 5000 manat şey yok. Sağ olsun, Allah razı olsun. Size de gösterdim çünkü. Kızılları deyip de oğulları kızıştırma bizdə. Var. Yəni demək istəyirəm. Ay mama, bu. Əsəbləşməyin. Kimlərəsə görə əsəbləşməyin. Yaxşı xala, mən çıxıram özü. Özünüzdə müğayyət olun. Əsəbləşməyin hər şeyə. Mən də çıxıram. Esi xala əsəbləşmə, özünə yaxşı bax. Özünüzü əsəbləşdirməyin. Qəlbimizdəsən sən. Onsuz da hamı tanıyırıq xalada. Yaxşı xala, zəhmət olmasa mən çıxardım da. Mən istəmirəm ki, səsim burada bək çıxsın. Səsimi bək eşitsinlər. Vətənim sənsən. Vətənim sənsən. Mən elə şeylərə maraqlı deyiləm. Mənə bax, mən elə şeylərə maraqlanmıram. Mən TikTokda heç kəslə dostluq eləmirəm.
Heç kəs deyə bilməz ki, Nigar TikTokdan mənlə dostluq eləyir. Direktdə yazışır, WhatsAppda yazışır. Biz bir-birimizlə olanları danışırıq. Filan kəsin Nigar girir şeylərinə məndən söz gətirir, ona girir bunu. Mənə onlar maraqlı deyil. Mən elə adam deyiləm. TikToku açıram, salam sağ ol hamıyla necə salam sağ ol qıraqda da elə qutardı getdi. Kim 200'lüdür, kimin 9 sifəti var, kimin 50 sifəti var, onu Allah görür, Allah bilir. Allah da zaman keçdikcə bizə aşikar eləyir onu, bizə göstərir. Heç narahat olmayın siz. Yox, bezmişik ki, Allah Yol çıxasa tamam. yüz ağını çıxara bilmir. Mən yenə deyirəm, getsin, öz dərdini çəksin. Mənim adımı, mənim bacımın adını, bizim adımızı hallandırmasın. Getsin uşaqlarına tərbiyə versin. Getsin uşaqlarına məşğul olsun. Getsin analıq eləsin. Getsin nə bilim, əri var, yaxşı pis ər tapırsan özünə, apardın ATV-dən daşıdın böyrüvə sığındın. Get ərinlə məşğul ol. Get o qabların içində əski yuyursan, get birinci təmizliyi öyrən. Başqa nə deyim mən ona? Bəssi də, vallah bəssi. Esi, qoşdum axı sizi. Alo. Mən istəmirəm səsim bək çıxsın. Mən istəmirəm burada qalmaqal olsun. Başa düşürsünüz? İstəmirəm belə şeylər. Tanıram belə şeylərdən. Bəsdirin də.